Əmlakını qeydiyyatdan keçirən vətəndaşların arxiv idarələrinə getməsinə ehtiyac qalmayacaq. Əmlak Məsələləri Dövlət Komitəsi daşınmaz əmlakın qeydiyyatının asanlaşdırılması məqsədi ilə daha bir yenilik edib. Bu çərçivədə daşınmaz əmlakın dövlət reyestri xidməti ilə Milli Arxiv İdarəsi arasında əməkdaşlıq memorandumu imzalanıb. Çıxış edənlər bildiriblər ki, görülən işlərin nəticəsidir ki, Doing Business-in 2019-cu il hesabatında Azərbaycan daşınmaz əmlakın qeydiyyatı sahəsi üzrə 4 pillə irəliləyib. 17-ci yerdə qərarlaşıb. Milli Arxiv İdarəsi ilə memorandum imzalandıqdan sonra isə vətəndaşların qeydiyyat üçün tələb olunan sənədin arxivdə olub-olmamasını müəyyən etmək üçün müvafiq idarəyə getməsinə ehtiyac qalmır. Vətəndaşlar müraciət etdiyi təqdirdə dərhal onlayn şəkildə həmin məlumatlar Milli Arxiv İdarəsindən əldə ediləcək və Arxiv İdarəsindən verilən arayışların onlayn qaydada qəbul edilməsi təmin edilməklə həqiqiliyinin yoxlanılması və etibarlı ilkin mənbədən əldə edilən məlumat kimi dərhal yoxlanıldıqdan sonra icraya yönəldiləcəkdir. Nəticədə həm vətəndaş məmur ünsiyyəti azalır, həm də əlavə vaxt itkisi olmur. Məlumatların onlayn qaydada əldə olunması sayəsində saxtakarlıq hallarına da son qoyulur. Arxiv arayışı və ya arxiv sənədinin surəti və ya arxiv sənədindən çıxarış çox təəssüf ki, bəzi hallarda saxtalaşdırıla bilir, üzərində düzəlişlər olunur. Reyestr xidmətinə gəldiyində üzərində düzəlişlər edilmiş arayış və ya sənəd şübhə doğurur. Bu zaman bunun yoxlanması zərurəti ortaya çıxır. Qeydiyyata dair sənədlərin yoxlanması da onlayn qaydada həyata keçiriləcək. Çıxışlardan sonra Daşınmaz Əmlakın Dövlət Reyestri Xidməti rəisi Hikmət Mustafayev və Milli Arxiv İdarəsinin rəisi Əskər Rəsulov əməkdaşlıq memorandumu imzalayıblar.